Məlumatda bildirilir ki, hadisə avqustun 31-i sübh saatlarında Pakistanla həmsərhəd Səravan məntəqəsində baş verib. Bir qrup silahlı şəxs Pakistan sərhədini keçib ölkə ərazisinə daxil olarkən sepah qüvvələri ilə qarşılaşıblar. Nəticədə tərəflər arasında baş verən atışmada silahlı dəstə üzvlərindən 4-ü yerindəcə həlak olub, 3-ü bədən xəsarəti alıb. Yayılan məlumatda ölən və bədən xəsarəti alan yaraqlı bəlucuların adları, onların hansı müxalif bəluc təşkilatına bağlı olduqları və atışmada sepah qüvvələrinin mümkün itkiləri açıqlanmayıb.